Xoş gördük, əziz uşaqlar. Əziz balalar, baxın, mənim əlimdə qayçı və iynə var. Bu əşyalar nə üçündür? Elədir, qayçı parçanı, kağızı kəsmək üçün, iynə isə parçanı tikmək üçündür. Uşaqlar, yəqin ki, bu əşyalardan istifadə etdikdə təhlükəsizlik qaydalarını gözləyirsiniz. Əziz balalar, evinizdə daha hansı təhlükə yarada bilən əşyalar var? Gəlin, sualın davamını, cavabını vermək üçün dərsimizi başlayaq. Kitabımızın 38-ci səhifəsini açaq. Əziz balalar, A tapşırığında deyilir, şəklə diqqətlə baxın və təhlükə yaradan əşyalar haqqında danışın. Şəklə siz də diqqətlə baxın, hansı təhlükə yaradan əşyaları görürsünüz? Bəli, elədir, ütü, çaydan, elektrik sobası, bıçaq, alışqan, daha elədir, qazın üstündə qazan qaynayır, içərisindəki artıq su buxarlanır və bu daşı qazı söndürə bilər və təhlükə yarada bilər. Uşaqlar, siz kəsici və dişici ev əşyalarından hansılarını tanıyırsınız? Elədir, kəsici ev əşyalarından bıçaq, qayçı, balta, düzdür. Dişici ev əşyalarından iynə, biz bəli evdə istifadə olunur və s. əşyaları tanıyırsınız. Evdə istifadə olunan hansı elektrik cihazlarını tanıyırsınız? Biz şəkildə gördüklərimizin adını çəkdik. Daha hansılarının adını çəkə bilərsiniz? Bəli, saçı qurutmaq üçün fenlən istifadə olunur. Evdə daha nə var? Elədir, kondisioner var, soyuducu var və digər ev əşyaları var. Uşaqlar, onların yaratdığı təhlükələr barədə danışmalısınız. Bugün biz söz xəzinəmizin söz boğçası sandığına 3 söz birləşməsini daxil edəcəyik. Kəsici alət, artıq bildiniz ki, hansılardır. Dişici alət, elektrik cihazı. Əziz balalar, bu sözləri düzgün tələffüz edin, yazılış qaydalarını yadda saxlayın. İş dəftərinizin indi 27-ci səhifəsini açın, bir tapşırığını yerinə yetirək. Tapşırıqda deyilir, verilmiş sözlərdən istifadə edərək cümlələri tamamla. Əziz balalar, siz bu tip tapşırıqlara rast gəlmişsiniz. Sol tərəfdə sözlər verilib, sağ tərəfdə cümlələr tamamlanmayıb. Xətt çəkilib ki, lazım olan sözü ora yazmaq lazımdır. Uşaqlar, gəlin əvvəl sözləri oxuyaq. İsti, iynə, kibrit, balta. Görək, bu sözlər hansı cümlələrdə yerinə qoyulacaq və yazılacaq. Birinci cümlə, yanğına səbəb ola bilər. Uşaqlar, o nədir yanğına səbəb ola bilər? Bəli, elədir, bu kibritdir. Deməli, biz kibrit sözünü xəttin üzərinə yazmalıyıq. Əziz balalar, yazarkən mütləq fikir verin ki, cümlənin birinci sözünü yazacaqsınız. Deməli, cümlənin ilk sözünün ilk hərfi böyük hərflə başlayır. Düzdür. Gəlin yazaq. Kibrit. Uşaqlar, biz əl yazısı formasında yazırıq. İkinci, kəsici alətdir. Sol tərəfdə hansı sözü götürəcəyik kəsici alətdir? Elədir, balta sözünü. Uşaqlar, yenə də cümlənin ilk sözü olduğuna görə balta sözündə birinci hərfi böyük hərflə yazıq. Əziz balalar, üçüncü cümləni, dördüncü cümləni özünüz oxuyun. Müvafiq sözü tapın, yerinə yazın. Nəzər alın ki, üçüncü cümlədə tapdığınız söz kiçik hərflə yazılacaq. Çünki cümlənin ortasında həmin sözü yazmaq lazımdır. Əziz balalar, stolumun üstündə müxtəlif oyuncaq qutuları var.
Sizcə mən bunları bura niyə düzmüşəm? Mən bilmək istəyirəm, siz oyuncaq mağazasına gidəndə, özünüzə oyuncaq seçəndə nəyə fikir verirsiniz? Deyəcəksiniz ki, oyuncaq qutusunun üzərində olan şəkillərə baxıram. Bəziləriniz deyəcəksiniz ki, üzərində yazılanları oxuyuram. Yaxşı, daha nəyə fikir verirsiniz? Mənim sonuncu sualıma cavab vermək üçün gəlin bir tapşırığında verilən oyuncaq mağazasında mətnini oxuyaq. Tapşırıqda deyilir, mətni oxuyun, fərqli rənglərdə verilən hər bir hissəyə uyğun şəkli seçin. Oyuncaq mağazasında. Aydan, mən bu oyuncağı istəyirəm. Ayxan, Aydan, biz bunu ala bilmərik. Ayxan oyuncaq qutusunun üzərindəki işarəni göstərdi. Bu oyuncaq 6 yaşdan yuxarı olan uşaqlar üçündür. Əziz balalar, göy rənglə verilən cümlə sağ tərəfdə verilən hansı şəklə aiddir? Bəli, sonuncu şəklə aiddir. Fikir verin, Aydan, Ayxana oyuncağın yerini göstərir. Deyir ki, mən bu oyuncağı istəyirəm. Yaşıl cümlə görək hansı şəklə uyğundur? Aydan, biz bunu ala bilmərik. Bu cümlə elədir. Birinci şəklə aiddir. Fikir verin, Ayxan oyuncaq qutusunun üzərində nəyəsə baxır, oxuyur və Aydana deyir ki, biz bunu ala bilmərik. Sonuncu cümlə isə ortadakı şəklə uyğundur. Fikir verin, bu oyuncaq 6 yaşdan yuxarı olan uşaqlar üçündür. Fikir verin, şəkildə də Ayxan barmağı ilə 6 üstəkəl olan hissəni Aydana göstərir. Deməli, Aydanın yaşı 6 yaşdan kiçikdir. Əziz balalar, mətni oxuduq. İndi suallarıma cavab verin. Mətnin adı nə idi? Elədir, oyuncaq mağazasında. Mətində uşaqların adları necə idi? Elədir, Aydan və Ayxan. Əziz balalar, bu mətindən özünüz üçün nə götürdünüz? Elədir, mən dərsin əvvəlində sizə dedim ki, oyuncaq qutusunu seçəndə daha nəyə fikir verirsiniz? Deməli, oyuncaq qutusunu seçəndə biz qutunun üzərində olan yaş həddinə baxmalıyıq. İş dəftərindən C tapşırığını yerinə yetirək. Cümlələri oxu və hər bir uşağın adını uyğun sətirdə yaz. Uşaqlar, bu tip tapşırıqları yerinə yetirdikdə mütləq verilən cümlələri diqqətlə oxumaq lazımdır. Gəlin, biz də oxuyaq. Birinci, Lalə dərslərini yaxşı oxuyur. Bilik yarışmalarının qalibi olur. Burada cümlələrdə kimdən məlumat aldıq? Lalə haqqında məlumat topladıq. Uşaqlar, sağ tərəfdə yazılıb. Tənbəldir, çalışqandır, diqqətlidir. Sizcə lalə sözünü hansı çərçivənin içərisindən yaza bilərik? Elədir, laləni çalışqandır sözünün qarşısına yazmaq lazımdır. Uşaqlar, yenə fikir verin, sözü böyük hərflə yazın. Söz həm ad bildirir, həm də cümlənin əvvəlində gəlir. Lalə çalışqandır. Yazandan sonra mütləq cümləni özünüz də oxuyun. İkinci, Əli if tapşırıqlarını etmək istəmir. O, dərslərini yaxşı oxumur. Əli haqqında nə deyə bilərik? Elədir, Əli tənbəldir. Uşaqlar, Əli sözünü birinci çərçivədə xəttin üzərinə yazaq. Gəlin yazaq. Əli. Əli tənbəldir. Mən inanıram ki, sizin aranızda tənbəl uşaq yoxdur. İndi dərsimizdə D tapşırığını yerinə yetirək. Sözləri vaqonların rənginə uyğun ardıcıl oxuyun və cümlənin növünü müəyyən edin. Əziz balalar, fikir verin, qatarın vaqonları rənglidir və yuxarıda yazılan sözlər də hər bir söz müxtəlif rənglərdə yazılıb. Həm də vaqonun rənglərinə uyğun rəngdə yazılıb. Deməli, sözləri vaqonların üzərinə qoyub ardıcıl oxuyub malıyıq.
Uşaqlar, mən əvvəl istəyirəm ki, sözləri vaqonların üzərinə qoymadan oxuyum. Gəlin görək, nə alınır? Alarkən, oyuncaq, olmaq, ehtiyatlı lazımdır. Biz buna cümlə deyə bilərik, deyə bilmərik. Çünki biz burada bir fikir anlamadıq. Yadınızdadırsa biz demişdik ki, cümlə olması üçün mütləq sözlər müəyyən ardıcıllıqla düzülməlidir. Gəlin sözləri qatarın uyğun vaqonlarına düzək və oxuyaq. Oyuncaq alarkən ehtiyatlı olmaq lazımdır. Elədir, bu artıq cümlədir. Əziz balalar, indi kitabınızın 40-cı səhifəsini açın. Biz artıq bugün təhlükələr haqqında danışmışıq. Ağıllı Ömər şiirini oxuyacağıq və burada təhlükə haqqında məlumat verən cümlələri seçəcəyik. Gəlin, siz də mənlə bir yerdə oxuyun. Ağıllı Ömər, indi 6 yaşım var, daha böyük oğlanam. Bacımla tək qalırıq, işə gedəndə anam. Bilirəm ki, kibritlə heç vaxt oynamaq olmaz. Mətbəxtə qaz yananda, yanında durmaq olmaz. Ütü, qayçı bıçağa əlimi uzatmaram. Oyuncaqla oynasam, sonra onu yığaram. Elektrik xəttinə gərək dəyməsin əlim. Bunu mənə öyrədib anam, atam, müəllim. Əziz balalar, təhlükə haqqında məlumat verən cümlələr hansılardır? Gəlin onları seçək. Bilirəm ki, kibritlə heç vaxt oynamaq olmaz. Bəli, bu təhlükədən xəbər verir. Mətbəxtə qaz yananda yanında durmaq olmaz. Bu da təhlükədən xəbər verir. Ütü, qayçı, bıçağa əlimi uzatmaram. Bu da təhlükədən xəbər verir. Elektrik xəttinə gərək dəyməsin əlim. Afərin uşaqlar. Bu cümlələr təhlükədən xəbər verir. Uşaqlar, dərsliyimizin C tapşırığında deyilir. Hansı şəkildəki əşyanın adı şeirdə yoxdur? Gəlin baxaq. Birinci şəkil ütüdür. Ütü şeirdə var idi mi? Bəli, var idi ütü sözü. İkinci söz kibritdir. Kibrit, bəli, kibrit sözü də var idi. Üçüncü iynədir. İynə sözü var idi mi? Yoxdur. Növbəti bıçaqdır. Bıçaq sözü də şeirdə var idi. Deməli, adı çəkilməyən əşya iynə idi. Əziz balalar, kimin 6 yaşı var idi? Kimi də elektrik xəttinə əl uzatmırdı? Kimi də ütü, qayçı, bıçağa da əlini uzatmırdı? Elədir, Ömərdir. Deməli, şeir kimin dilindən söylənilir? Ömərin dilindən söylənilir. Uşaqlar, Ömərin ailəsində neçə nəfər var? Gəlin, fikir verək. Şeirin birinci bəndində Ömər deyir ki, bacımla tək qalırıq. Deməli, bacısıdır, özüdür iki nəfər və şeirin axırıncı misrasına baxaq. Anam, atam, müəllim, burada ana və ata Ömərin ailə üzvləridir. Deməli, Ömərin ailəsində 4 nəfər var. İndi iş dəftərimizdə 28-ci səhifədə A tapşırığını yerinə yetirək. Şeirə hansı ad uyğun gəlir? Gəlin oxuyaq. Ehtiyatlı Ömər, Dəcəl Ömər, Hirsli Ömər. Elədir. Şeirin adını Ehtiyatlı Ömər də qoymaq olardı. Gəlin bunu işarə eləyək. Əziz balalar, siz bəs şeirə hansı adı qoyardınız? Fikirləşin, cavab verin. Bir tapşırığı. Uyğun cümlələri birləşdir. Əziz balalar, oyuncaq mağazasında mətnini oxuyanda biz gördük ki, Ayxan çox diqqətlidir. Görək, Ayxanın da hansı xüsusiyyətləri var? Uşaqlar, sol sütunda yazılan, hər cümləyə sağ sütunda yazılan bir cümlə uyğundur. Gəlin, müəyyən edək. Ayxan xəbərdarlıq edir. Gəlin, sağ sütundakı cümlələri oxuyaq. Təbrikə görə çox sağ ol. Məni bağışla.
Tavaya el vurma, istidir. Uşaqlar, Ayxan nəyə xəbərdarlıq edir? Bəli, təhlükənin olduğunu tavaya el vurma, istidir deyir. Deməli, bu iki cümləni birləşdirin. Ayxan təşəkkür edir. Oxuyaq. Təbrikə görə çox sağ ol. Bəli, bu iki cümlə bir-birinə uyğundur. Birləşdirək. Ayxan üzr istəyir. Məni bağışla. Bəli, bu da Ayxanın gözəl xüsusiyyətidir. Uşaqlar, indi isə böyük və kiçik P hərfinin əl yazısını sizinlə bir yerdə yazacağıq. Siz sətrin sonuna qədər davam etdirin. İndi isə kiçik P hərfini yazaq. İş dəftərində qalan sözləri özünüz sərbəst yazın. Əziz balalar, biz bugün təhlükələrdən danışdıq. Evdə hansı təhlükələrlə üzləşə bilərik? Bugünkü gündə biz daha böyük təhlükənin qarşısındayıq. Koronavirus təhlükəsindən. Əziz balalar, evdə də, çöldə də bu təhlükələrdən qorunun. Sağlam qalın. Əllərinizi tez-tez yuyun. Növbəti dərslərimizdə görüşənə qədər. Sağ olun. Salam dostlar, yenidən sizinlə riyaziyyat dərsində görüşdük. Bugün 4-cü bölmə üzrə ümumiləşdirici tapşırıqları yerinə yetirəcəyik. Əşyaların sayı hansı ədədin 2 qatına uyğundur? Riyazi ifadə yazın. Qarşınızda maşınlar təsvir olunmuşdur. Onların sayı 1, 2, 3, 4-dür. 2 sarı, 2 narıncı. Bəli, 2 üstə gəl 2 bərabərdir 4. 2-nin 2 qatı təsvir edilmişdir. Növbəti şəkildə biz toplar görürük. Toplar hansı ədədin 2 qatını ifadə edir? Doğrudur, 5-in 2 qatıdır. 5 üstə gəl 5 bərabərdir 10. Şəklə uyğun məsələ qurun. Pinqvinlərin sayını hesablamaq üçün misal yazın. Uşaqlar, biz diqqət etsək, pinqvinlər sanki 3 hissədə yer almışlar. Öncə 4 pinqvin, solda 3 pinqvin, sağda isə 2 pinqvin təsvir edilmişdir. Biz bu məsələ üçün 3 toplananlı ifadə qura bilərik. 4 üstə gəl 3 üstə gəl 2 bərabərdir 9. Elxan ad gününə 8 sinif yoldaşını dəvət etdi. Əvvəlcə 5 uşaq gəldi. Daha neçə uşaq gəlməli idi? Məsələnin həlli hansı onluq çərçivəyə uyğundur? Onluq çərçivələrin hər birində ilk sətirdə 5 sarı dairənin təsvir edildiyini görürük. Biz bilirik ki, əvvəlcə 5 uşaq gəlmişdi. Daha neçə uşaq gəlməlidir ki, uşaqların sayı 8 olsun? Deməli, onluq kartımıza daha 3 dairə əlavə etməliyik və diqqət etsək, yalnız sonuncu onluq kartda 5-in üstünə 3 əlavə edilmişdir. Yəni, 8 uşağı ifadə edən onluq kart sonuncudur. Sətir və sütun üzrə ədədlərin cəmi 5-ə bərabər olmalıdır. Boş xanadakı ədədləri tapın. Uşaqlar, boş xanalardakı ədədləri doldursaq, sanki 3 toplananlı ifadə qurmuş olarıq. 1 üstə gəl 3. Təbii ki, biz dərhal 3-ün üstünə 1-i əlavə edərik. Böyük toplananın üstünə kiçik toplananı əlavə etmək daha səmərəlidir. 3 üstə gəl 1, 4. 4 üstə gəl 1, 5. 2 üstə gəl 1, 3. 3 üstə gəl 2, 5. 2-nin üstünə daha 2 toplanan əlavə etməliyik və həmin toplananların cəmi 5 olmalıdır. Məsələn, 2, 1, 2. 2-nin üstünə 1 əlavə etsəm 3, 3-ün üstünə 2, 5. B variantına baxırıq. 3-ün üstünə 0 əlavə etsəm 3, daha neçə əlavə etsəm 5 olacaq? Əlbəttə uşaqlar, 2 əlavə etməklə 5 alacağam. 3-ün üstünə 1 əlavə etsəm 4, 4-ün üstünə isə 1 əlavə etməklə 5 əldə edirəm. 1-in üstünə 0 əlavə etsəm 1 və 4 əlavə etsəm, boş xanaların cəmi ilə birlikdə sətirdə
ədədlərin cəmi 5 ifadə edəcək. Göldə 4 ördək və 3 ququşu üzürdü. Onlara 3 ördək də qoşuldu. Göldə cəmi neçə quş oldu? Uşaqlar, diqqət etsək, biz göldə 1, 2, 3, 4 ördəyin üzdüyünü müşahidə edirik. Eyni zamanda 3 gözəl ququşu da üzür. Öncə onların cəmini taparıq, daha sonra gölə doğru üzən 3 ördəyi də əlavə etməklə biz ifadəmizi qurmuş olarıq. 4 üstəgəl 3 bərabərdir 7, 7 üstəgəl 3 bərabərdir çox doğru 10 edəcək. Buyurun, bu bizim ifadəmiz. Uşaqlar, indi isə biz sizinlə iş dəftərindən olan tapşırıqlara diqqət etməliyik. İş dəftəri səhifə 50-yə diqqətinizi cəmləyin. Məsələ həllinə aid bizə bir nümunə verilib. Avtobusda 9 uşaq var idi, onlardan 5-i sağ tərəfdə, qalanı sol tərəfdə oturmuşdu. Uşaqlardan neçəsi sol tərəfdə oturmuşdu. Biz bu uşaqların sayını necə müəyyən edə bilərik? Birinci addımda nəyi tapmalı olduğumuzu müəyyənləşdiririk. Sol tərəfdə oturan uşaqların sayını. Bəs bizə məlum olan nədir? Uşaqların sayı 9-dur, 5-i sağ tərəfdə oturub. Qısa yazılışı uşaqların sayı 9 nəfər, sağ tərəfdə oturub 5 nəfər, sol tərəfdə bilmirik neçə nəfər oturub. Təsvirinə baxırıq. Uşaqlar, 9 cəmi uşaq vardır. Onlardan 5-i oturub sağ tərəfdə, sol tərəfdə oturan uşaqları biz müəyyənləşdirməliyik. Onluq kart üzərində təsvirdən istifadə edərək biz bunu həll edə bilərik. Bunun üçün bizə onluq çərçivə lazımdır. Baxın uşaqlar, qırmızı dairələri bir-bir artırmalı, dairələrin ümumi sayı 9-a bərabər olduqda dayanmalı, qırmızı dairələri saymalı. Baxın uşaqlar, öncə sayırıq sağ tərəfdə oturan uşaqlar və 9-a tamamlanana qədər qırmızı dairələri əlavə edirik. Və diqqət etdiksə, 4 dairə əlavə etmiş olduq. Məsələnin həllini necə yoxlaya bilərəm? Uşaqların sayını toplayaram, cavab 9-a bərabərdirsə, deməli cavab doğrudur. Diqqət edək, 5-in üstünə 4 əlavə etdiyimizdə cavab da 9 alınır. Deməli, sol tərəfdə oturan uşaqların sayı 9 nəfər idi. 2 avtomobilin cəmi neçə təkəri var? Misalı yaz və hesabla. Uşaqlar, dərhal gözümüzün önünə bir avtomobil gətirə bilərik, yaxud şəkildə gördüyümüz kimi biz avtomobilin 2 təkərini müşahidə edirik sol tərəfdən, təbii ki, sağ tərəfdə də eyni sayda təkər vardır. Yaxud sarı avtomobildə sağ tərəfdə 2 təkər vardırsa, təbii ki, sol tərəfdə də 2 təkər təsvir olunmuşdur. Deməli, bir avtomobilin neçə təkəri vardır? Çox doğru, 4 təkəri vardır. 4-ün üstünə 4 əlavə edərik və 8 alarıq. Şəklə əsasən misal yaz. Şəklə əsasən misal yazsaq, biz uşaqların 3 qrupda birləşdiyini görürük. İlk 3 nəfər voleybol oynayır, digər ikisi yelləncəkdə yellənir, 3 qız isə halqa ilə oynayır. Deməli, yazacağımız ifadə 3, üstəgəl 2, üstəgəl 3 şəklində olacaq. 3 üstəgəl 2, 5 edər, 5 üstəgəl 3 bərabərdir. 8, Anar 2, Elxan 1, Səbinə isə 3 piraşki yedi. Uşaqlar cəmi neçə piraşki yedilər? Anarın yediyi piraşkinin sayı 2-dir. Elxanın yediyi piraşki 1, Səbinə isə 3 piraşki yemişdir. Yeyilən bütün piraşkilərin cəmi neçəni ifadə edir? Həllinə baxırıq. 2, 1, 3 bərabərdir 6. Cavab, yeyilən piraşkilərin sayı 6-dır. Lalənin 10 şarı var. Atası 7 şarı, qardaşı isə qalan şarları doldurdu. Lalənin qardaşı neçə şarı doldurdu? Məsələni onluq çərçivə ilə həll et. Uşaqlar, 10 şardan 7-sini atası doldurmuşdur. Biz onluq çərçivə üzərində dairələrlə 7-ni göstərə bilərik. Və qalan şarları isə onluq çərçivədə bilirik ki, 10 xana vardır. 7-sini atası doldurubsa, deməli, digər 3-ünü qardaşı doldurmuşdur. 7 üstəgəl 3
bərabərdir 10. Cəmi tap və ulduzun yerinə uyğun müqayisə işarəsini yaz. 4 üstəgəl 5, 9 edər. 9 ilə 8-i müqayisə edirik və 9 böyükdür 8. 3 üstəgəl 2, 7 ilə müqayisə olunmalıdır. 3 üstəgəl 2, 5 edər. 5 ilə 7-ni müqayisə edirik. 5 kiçikdir 7. 4 üstəgəl 3, 7 edər. 7 ilə 7-nin müqayisəsi göstərir ki, onlar bərabərdilər. Əziz şagirdlər, sizinlə daha bir riyaziyyat dərsinin sonuna gəldik. Biz bugün sizinlə 4-cü bölməyə aid ümumiləşdirici tapşırıqları dərslik və iş dəftəri üzrə yerinə yetirdik. Ümid edirəm ki, tapşırıqların hər biri sizin üçün aydın oldu və növbəti dərsdə sizinlə yeni bölməyə başlayacağıq. Sağ olun, növbəti görüşlərə qədər! Hello, my dear students! How are you? I'm fine, thanks. Our today's lesson, Unit 3, Lesson 4. Let's begin. I have a book. I have a book. I have a notebook. I have a notebook. I have a pencil. I have a pencil. I have a crayon. I have a crayon. I have a backpack. I have a backpack. I have a pen. I have a pen. I have a pencil. I have a pencil. I have an eraser. I have an eraser. I have a pencil case. I have a pencil case. Now please listen attentively and put tick or cross. It is a notebook. It is a notebook. Which one is a notebook? This one or that one? Are you ready for the answer? It is a notebook. Right you are. It is a notebook. Is it a notebook? No. It is a pencil case. Now, look here. It is an eraser. It is an eraser. Which one? This one or that one? An eraser. Are you ready? Let's see. Yes, right you are. It is an eraser. Is it an eraser? No. It is a backpack. It is a backpack. It is not an eraser. It is a pencil. It is a pencil. This one or that one? Which one is a pencil? Are you ready? Let's see. Right you are. It is a pencil. Is it a pencil? Yes, it is a pencil. Is it a pencil? No, it is a crayon. It is a book. It is a book. Which one? This one or that one? A book. Book. Are you ready? Let's see. Right you are. It is a book. Is it a book? Yes, it is a book. Is it a book? No, it is a pen. Right you are, good for you. Now, listen attentively and find the answer, this or that. Listen attentively.
Track 27. Listen and circle. I have a pencil, an eraser, a book, and a pencil case. Are you ready for the answer? I have a pencil, an eraser, a book, and a pencil case. This is the correct answer. Right you are. Good for you. Thank you very much. Now let's play a game with you. Look attentively and find these objects here. First one. It is a pen. Pen. Is there a pen here? Look attentively. Can you see a pen here? Yes. This is a pen. Good for you. This is a notebook. Notebook. Look attentively. Is there a notebook here? Can you see a notebook? Yes, right you are. This is a notebook. An eraser. Eraser. Is there an eraser here? No, there is no eraser here. A crayon. Crayon. Can you see a crayon here? Crayon. No crayon. A backpack. Backpack. Look attentively. Backpack. Yes, this is a backpack. Good for you. Thank you very much. That's all for today, my dear friends. Please don't forget to wear masks and wash your hands. Bye. See you next time.